Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə bax belə bir ev çəkib təqdim edirəm. Həm kupçalı, həm də ki qiymətləndirmə sənədi ilə satılan evdir. Yerləşmə yeri Masazır qəsəbəsində Şok marketdən yuxarı. Yolla arası 50 metr. Yəni da içərilərə altın nömrə məktəb tərəfə ya Cantəpə tərəfə getmirsən. Qazı, su, işığı hamısı var. 35 minə qiymətləndirmə sənədi ilə kupçe isə 38 minə satılır bu evimiz. Hamamla ayağı yolsu, qeyd etdiyim ki, qaz, işıq, su hamısı var. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Və bu da ki bir otaq. Bax bu həyətdən bax biz aralı yola tərəf tikilib bu evimiz. Torpaq kupçalıdır. Bir daha qeyd edirəm, kim istəsə kupça razdel olunur 38 min manata. Kimdə imkanı çatmırsa 35 min manatdır bu evimizin qiyməti. Kim alsa Allah xeyir versin.